Bismillahirrahmanirrahim. Qurani ailə. Mövzumuz kişinin ailədəki vəzifələri haqqında idi. Kişinin ailədə üçüncü vəzifəsi övlad tərbiyəsidir. Ata ailənin başçısı məqamında olan bir şəxs kimi övladının tərbiyəsində də məsuliyyət daşıyır. Baxmayaraq ki, övladların tərbiyəsində daha çox məsuliyyət ananın üzərindədir, amma ata da bu işdə məsuliyyətdən boyun qaçırmamalıdır. Həzrəti Məhəmməd salavatullah bu haqda buyurur. Övladın atanın üzərində üç haqqı var. Ona yaxşı və münasib ad qoymalıdır, ona ədəb öyrətməlidir, ona Quran öyrətməlidir. Bilirsiniz ki, ilahi adların müsbət mənəvi təsirləri olduğu kimi, münasib olmayan adlarında mənfi təsir var. Ata övladı üçün ən xeyirli adları seçməlidir. Gələcəkdə övladı üçün utanc verici, xəcalətə səbəb olacaq adlar seçilməməlidir. Buna görə də uzaq görən atalar övladları üçün daha münasib və daha xeyirli adları seçirlər. Ədəb məsələsinə gəldikdə, hər bir ata və ana övladlarının gözəl tərbiyələnməsində məsuliyyət daşıyırlar. Dini mətnlərdə ictimai ədəb qaydaları, ictimai ədəb normaları dini təlimlərin bir hissəsi hesab olunur. Misal üçün, insanlarla xoş rəftar etmək, məsələn, onlarla sədaqətli olmaq, onların hörmətini saxlamaq, başqaları haqqında pis danışmamaq. Ədəbin bir hissəsi də dini tərbiyədir. Heç kimin başqası haqqında pis danışmağa haqqı yoxdur. Yalan məzəmmət olunmuş bir əməldir. Bu haqda Həzrəti Əli əleyhissalam oğlu İmam Həsən əleyhissalama yazdığı məktubda buyurur. Cavan şəxsin qəlbi boş torpaq sahəsi kimidir. Orada əkib becərilən hər şeyi qəbul edir. Ona görə də sənin qəlbin qəsavət bağlamamışdan və Allahdan başqasına məşğul olmamışdan əvvəl səni ədəbləndirməyə başladım. Bu səbəbdən də atalar övladlarının zehni, batil və yanlış təfəkkür və fikirlərlə qidalanmamışdan əvvəl övladlarının tərbiyəsi ilə məşğul olmalıdırlar, onlara düzgün ədəbləri və təlimləri öyrətməlidirlər. Hədisdə qeyd olunan üçüncü məsələ atanın övladına Quran öyrətməsidir. Quranı öyrənib onun təlimlərinə əməl etmək hər bir fərdin dünya və axirət səadətinə nail olmasına zamindir. Ata da övladlarının xoşbəxtlik və səadətə yetişməsinə lazımi şəraiti yaratmağa məsuliyyət daşıdığı üçün səadət bəxş edən düsturlara sahib Quranı da onlara öyrətməlidir. Qeyd etdiyimiz hədisdə Quran öyrətmək və ədəb öyrətmək ayrı-ayrılıqda işlənib. Bu da Quranı öyrənməyin əhəmiyyətini çatdırır. Başqa bir hədisdə atanın övladının tərbiyyəsindəki rolu belə qeyd olunmuşdur. Qız övladına sahib olub, onu yaxşı formada tərbiyə edən, onun yaşayışı üçün lazım olan şeyləri imkanı daxilində təmin edən, Allahın ona verdiyi nemətlərdən qızına da bəxş edən atanın qızı, atası behiştə daxil olana qədər sağdan və sol tərəfdən onun üçün sipər olar. Baxmayaraq ki, bu hədis sırf qız övladları haqqında işlənmişdi, amma onu bütün övladlara şamil eləməkdə heç bir maniyə yoxdur. Ola bilsin ki, belə bir sual ortaya çıxsın. Bəzən görürük ki, bəzi kişilər öz atalıq və ya həyat yoldaşı vəzifələrindən sui-istifadə edirlər. Belə olan surətdə həmin kişi
yenə də mi ailənin başçısı və himayədarı hesab olunur? Cavab: Hər bir camiədə, hətta ailədə də məsul şəxsin, rəhbərin, başçının olması labüddür. Başçı, rəhbər, himayədar, başçılıq, rəhbərlik ilk növbədə məsuliyyət anlamındadır. Yəni, başçı məsuliyyət daşıyır. Rəhbərsiz cəmiyyət ola bilməz. Pis rəhbəri olan camiyə, rəhbəri olmayan camiyədən daha yaxşıdır. İmam Əli əleyhissalam bu haqda buyurur. Cəmaatın istər yaxşı, istərsə də pis bir başçısı olmalıdır. Camiyədə başçı və rəhbərin olmaması həmin camiyədə xaos yaradar. Əsas və mühüm olan budur ki, başçı öz öhdəsində olan işə görə Allah dərgahında cavabdeh olacağını bilsin və anlasın. Odur ki, bir cəmiyyətdə bəzi məsul şəxslərin xətaya yol verməsi həmin cəmiyyətdə başçı olmamalıdır anlamına gəlmir. Belə olsa, cəmiyyət də mövcud olmayacaq. Ailədə də bu cürdür. Kişi ailədə məsuliyyət daşıyır. Məsuliyyətinə uyğun vəzifələri vardır. Xanımlar da məsuliyyət daşıyırlar. Xanımların da vəzifəsi budur ki, kişinin bu məsuliyyətini, yəni kişinin ailənin başçısı olmağını qəbul etsinlər və qorusunlar. Düzdür ki, bəzi kişilər bəzi vəzifələrinin icrasında səhlənkarlığa yol verirlər, yaxud vəzifələrini münasib və yaxşı yerinə yetirmirlər. Məsələn, imkanları olduğu halda ailənin iqtisadi ehtiyaclarını ödəməkdə səhlənkarlıq edirlər, ya da ailənin başçısı olduqlarına görə ən çox əmr eləyirlər, yersiz əmr edirlər, yersiz qadağa eləyirlər. Belə şəxslər bilməlidirlər ki, başçı olan şəxs bütün məsələlərə riayət eləməlidir və bütün məsələləri idarə eləməlidir. Həyat yoldaşı və övladlarının üçün lazım olan bütün şeyləri imkanı daxilində təmin eləməlidir. Maksimum həddə bunun üçün çalışmalıdır. Bundan başqa, anlamalıdırlar ki, hər bir şəxs tutduğu vəzifəyə görə, daşıdığı məsuliyyətə görə və vəzifəsini necə icra etdiyinə görə Allah qarşısında cavab verməli olacaq. Bu məsələ yalnız kişilərə aid deyil, üzərində öhdəçiliyi və məsuliyyəti olan bütün şəxslərə aiddir.